Herkese salam. Kanalıma hoş gelmişsiniz. Yumurtanın qida üçün necə əhəmiyyətli ərzaq olduğunu hamımız bilirik. Yumurtadan hazırlanan maskalarda gözəllik üçün əvəz olunmazdır. Yumurtanın ağından, sarısından maska hazırlamışıq. Bugün isə qabığından hazırlamaq istəyirəm. Üzdəki ləkələrə görədir hazırladığım maska. Bir də bu hazırlamadan öncə deyim ki, yumurtanın qabığı, bişmiş yumurtanın qabığıdır. Bunu öyüdürük. Öyüdüyümüzü bir yaşlı, evdə körpəmiz varsa, bir yaşlı uşaqların yeməyinə tökə bilərsiniz. Çünki kalsiyinə çox zəngindir. Kalsi tərkibində çoxdur yumurtanın qabığında. Bunu sizlərə bildirmək istəyirdim. Və maskanı hazırlamaya başlamaq istəyirəm. Bizə bir çay qaşığı öyüdülmüş yumurta qabığı lazımdır. Bir çay qaşığı qatığımız buradadır. 2 çay qaşığı yumurta ağım və 3-4 damcı da limon suyu. Və indi maskanı hazırlamaya başlayıram. Ölçünü hazır qoyduğum üçün birbaşa qaba tökürəm. 1 çay qaşığı qatığımdır. Üzərinə bir çay qaşığı üyüdüyüm yumurtanın qabığıdır. Və 2 çay qaşığı yumurta ağım. Və 3-4 damcı dedikdə hardasa yarım çay qaşığı qədər. Yarım çay qaşığı qədər limon suyu. Və bunları yaxşıca qarışdırırıq. Budur. Maskamız hazırdır. Qarışdırdığımız maskanı, hazırladığımız maskanı üzümüzə çəkirik. 15-20 dəqiqə saxlayın. 15-20 dəqiqə saxlayacağıq xanımlar. Bu şəkildə. Dəqiqədən sonra yuyun üzünüzü. Ondan sonra nəmləndirici kremdən istifadə etməyi unutmayın. Sizə bir şey də bildirim ki, xanımlar, yumurtanın, bişmiş yumurtanın qabığına yapışan pərdə, pərdəni çıxardaraq ehmalca onu üzünüzdə qırış olan hissələrə yapışdıra bilərsiniz. Çox qəşəng onun da effekti var. Çox qəşəng nə əldə edə bilərsiniz, görüntü əldə edə bilərsiniz. Onu da etdikdə dərini qidalandırır hazırladığımız maska xanımlar. Rəng fərqlərini aradan qaldırmağa kömək edir, yardımcı olur. Üzdəki rəng fərqlərinin aradan qalxmasına yardımcı olur. Dərinin ağ görünməsinə kömək edir qatıq və yumurta ağı, limon suyu. Bunlar rəngin açır üzün. Ağ bəniz olursunuz, çox göyçək effekti olur, təsiri var hər bir şeyin. Əgər kanalımı bəyəndisə, videonu bəyəndisə, abunə olun, bəyəni butonuna basmağı unutmayın, lərək yazmağı unutmayın xanımlar. Həmişə təravətli və gözəl olun. Sağ olun.